Siyasi məhbuslarsız Azərbaycan İctimai Birliği Kamran Seydovun intiharı ilə bağlı bazar ertəsi Rətidə dinləmələr keçirib. Ölkədə bütün sahələrdə olduğu kimi hüquq mühafizə sisteminin daxilində də böhran yaşandığı vurğulanıb. İşgəncə, hədə qorxu, saxta ittihamla həbslər bu ittiham əsasında qurulan məhkəmə prosesləri pislənilib. İşgəncə yolu ilə insanların yalan ifadələr verməyə məcbur olunması məsələsinə toxunulub. Bu fonda həbsə alınan ruhani alim Talib Ağırzadə, Bəxtiyar Qurbanı və Röyal Əsgərovun işində şahid kimi keçən Kamran Seydovun intiharı məsələsinə xüsusi toxunulub. Kamran Seydov sentyabrın 25-də yazdığı məktubda intiharına səbəb kimi məhz bu ilin aprelində Bandoteldə Bəxtiyar Qurbanov və Röyal Əsgərov əleyhinə ifadə alınmasını göstərib. Sentyabrın 26-sında işlədiyi Azərbaycan Respublikasının Dövlət Neft Şirkətindəki namaz otağında intihar edib. Bu faktı əsasən cinayət işi qaldırılması vacib sayılıb. Bu faktı ictimailəşdirməklə diqqət mərkəzində saxlanılması təklif edilib. İslamçıların hüquqlarını müdafiə komitəsinin koordinatoru Mirqasım Əliyev Kamran Seydovun intiharını zora qarşı vicdan əzabının cavabı kimi dəyərləndirib. Bizim mövqeyimiz, bizim qənaətimiz budur ki, çox sayı üstü açılmamış, qanı batırılmış cinayətlər kimi mərhum Kamran Seydovun da bu intihar hadisəsi, bu pak insanın qanının batırılmasıdır. Yəni biz bunu bu cür bilirik və bir cəmiyyətdə həyəcan siqnalı kimi dəyərləndirir ki, bu bizim üçün ciddi bir xəbərdarlıq olmalıdır. Daxili İşlər Nazirliyinin Kamran Seydova işgəncə verilməsini inkar etməsi tədbirdə pislənilib. Hər hansı tədqiqat aparmadan Daxili İşlər Nazirliyinin faktı inkar etməsi Daxili İşlər Nazirliyinin ənənəvi mövqeyi adlandırılıb. Ölkədə müstəqil məhkəmə sisteminin yoxluğu vətəndaşların tam hüquqsuz durumda olmaları kimi dəyərləndirilib. Kamran Seydovun intihar etməsi səbəbləri ilə bağlı yazdığı məktub insan taleyinə biganəliyi aradan qaldırmaq üçün xalqa özünə məxsus müraciət hesab edilib. Ölkədə həmsi bir mafiya mövcuddur və biz bu mafiyanı şüşədən cini buraxan kimi buraxmışıq. Onu təzdən tutub o şüşəyə qatmaq, onu cilovlamaq olduqca çətin olacaqdır bütün xalq üçün. Nə istəyirlər, onu illər. Bugün belə bir fakt baş veribdir. Bu faktlar minlərlə baş verir bizim ölkəmizdə. Çox təəssüf ki, onların əksəriyyəti açılmır, ictimaiyyətə çatdırılmır. Onu tez bir zamanda oçağını söndürürlər, zəruri adamlar. Maraqlı adamlar və bu ictimaiyyətə çatmır. Bugünkü gün Allah'a çox şükür ki, bu məsələ ictimaiyyətə açılıbdır. Bu məsələni artıq gizlətmək mümkün deyil.